Britanya'nın meşhur modeli Christina, Margaret, Claire'in yarıçılpak fotoları hərraca çıxarılıb. Milli az xarici mətbuata istinadla xəbər verir ki, 1960-cı illərdə çəkilən ağ-qara fotolar 6000 funt sterlinqə satılıb. Aktrisanın cavanlıqda çəkdirdiyi şəkillər 57 il sonra The Trial of Christina Keller mini serialına görə yenidən dəyər qazanıb. Hərraca çıxarılan foto 1966-cı ildə çəkilib. Qeyd edək ki, 1942-ci ilin fevral ayının 22-sində dünyaya gələn Christina Britaniya tarixində mənfi yöndə iz qoyan modellərdən biridir. Onun adı siyasət tarixinə Profumi olayı kimi düşüb. Model İngiltərəni sarsıdan ən böyük seks skandalını əsas səbəbkarıdır. Belə ki, o İngiltərənin müdafiə naziri John Profumi ilə münasibətdəykən Londondakı Sovet atəşçisinin polkovniki Yevgeni Ivanov ilə də yatıb. Olayın üstü açıldıqdan sonra casusluqda ittiham olunan Kristina Və Nəhayət Reallıq Mənim Hekayəm kitabını yazıb. O kitabında qeyd edib ki, casusluq etməyib, amma onu Rus polkovniki ilə görüşdürən şəxs casus olub. 1963-cü ildə icarəyə götürülmüş qız olaraq adı tarixə düşən Kristina Killer yalan ifadə verdiyinə görə 9 ay müddətinə azadlıqdan məhrum edilib. Müdafiə naziri isə 19 yaşlı modelin Rus polkovniklə yatdığını öyrəndikdən sonra nüfuzunu itirdiyi üçün istefa verib. Kristina 2017-ci ilin dekabr ayında dünyasını dəyişib.